Ama narkotik istifadəçisi cəmiyyət üçün təhlükəli deyil mi? Bilirsiniz, ümumiyyətlə bu tək bizim cəmiyyətdə deyil, istənilən cəmiyyətdə qəbul olunan bir yanaşmadır. Əgər bu cür şəxs cinayət hüququ ilə tənzimlənən sahaya daxil olmursa, yəni cinayət törətmirsə və yaxud inzibati xəta törətmirsə, deməli buna hansısa bir tədbirin tədbiq edilməsi qeyri-mümkündür. Bu nizamən bu narkotik gedib alır. Bu özü cinayət, artıq cinayət məsuliyyət daşır. Tamamilə doğrudur. Qanunsuz olaraq narkotik vasitələrin psixotrop maddələrin istehsalı bu ya inzibati xətadır, əgər az miqdarda olursa, əgər xeyli miqdarda, külli miqdarda və s. bu artıq az miqdarda bu narkotik istifadəçisi üçün ki, bir onların bilmirəm də necədir proseslər, onların bir gün ərzində bir neçə doz qəbul eləməyi var, müxtəlif narkotik maddələr var, onlar da fərqlidir. Ya bu belə üzü belə deyək də bu proses legallaşmağa doğru getmir ki, artıq tutaq ki, o biləcək ki, az miqdarda istifadə eləyir. Bu artıq gedib aptekdən ala bilər bunu. Yəni gedib hansı har satış yerindən alırsa bu artıq qanunsuzluqdur. Bu cinayət əməlidir. Onu satanda cinayətkardır. Bu da alır cinayət əməli törədir. Burada buna rahatlıq var insanlarda. Onu bilmək istəyirdim. Biz burada bir daha bu beynəlxalq təcrübəyə müraciət eləməliyik. Aha. Bu ümumiyyətlə narkotik vasitələrin istifadəsi ilə bağlı bir neçə sistem mövcuddur dünyada. Bəziləri bunu yasaqlayır, inzibati və ya cinayət məsuliyyəti nəzərdə tutur. Azərbaycan qanunvericiliyi də bu yolla gedir. Bir sıra dövlətlərdə isə, məsələn, qonşu Gürcüstanda, Kanadada, Niderland krallığında, başqa digər ölkələrdə, belə deyək, bu yüngül narkotiklər sərbəst şəkildə satılır. Azaddır, bəli. Mən demərəm, yəni bugün çətinlik çəkirəm, deyim ki, bu çox düzgün yoldur, yaxşı yoldur. Yəni burada çox ciddi araşdırmalar aparılmalıdır, çox ciddi analizlər olmalıdır, ciddi təhlillər olmalıdır. Ancaq biz bu yolla getmirik, bu bir mənalıdır. Qeyd etdiyim ki, bizim yanaşmada iki pilləli məsuliyyət var. İnzibati məsuliyyət, inzibati normalar pozulduqda isə artıq cinayət məsuliyyəti. Amma yumşalma var, razılaşırsınız. Xeyr, mən bununla razılaşa bilmərəm, bizdə yumşalma yoxdur. Burada qəbul etdiyimiz dəyişikliklərdə yumşalma yoxdur. Əgər əvvəllər şəxsi istehlak miqdarı termini istifadə edilirdisə, artıq az miqdar termini istifadə edilir və bu az miqdar da nədən ibarətdir? Onu müvafiq siyahılara daxil edəcəyik. Və o az miqdar heç də o şəxsi istehlak miqdarından artıq miqdar olmayacaq. Yaxşı, az miqdarı bu hardansa əldə edib və sonra necə olacaq? Bu da məsuliyyətdir. Tamamilə doğrudur. Əgər az miqdarı bu hardansa əldə edibsə, bu artıq o satıcının məsuliyyətidir və şübhəsiz ki, bu sahədə də ciddi mübarizə aparılır. Bizim müvafiq orqanlar, Daxili İşlər Naziri, digər orqanlar bu sahədə çox ciddi fəaliyyət göstərirlər. Və bizim amalımız odur ki, ümumiyyətlə bu narko ticarəti, narkomanlığı, narkotrafiki mümkün qədər sıxışdıraq və imkan daxilində aradan çıxardaq.